Ahırınızı defa Avgust'un öyküsü görmüş madem yola saldığım gün. Eve gaydan da geldim gördüm yandırır şehirleri. Var idi mı sevdiği? Böyleydi. Ha, Adem şehit olandan sonra atası. Ben Ağayeva Akif'e oğlumla bağlı hatırelerimi Nail Naib oğlu ile bölüşmeye gelmişim. Salam. Salam. Suallara cevap vermeye hazırsınız mı? Hazırım. Önce özünüzü təqdim edin. Mən Kürdəmirin ilk şəhidi Əliyev Adəmin anasıyam. Oğlunuz xatirinizdə necə qalıb? Oğlum xatirəmdə çox gözəl qalıb. Ömür boyu da belə olacaq yəqin ki. Çünki Adəm çox fərqli bir uşaq olub. Düzdür, analar üçün bütün uşaqlar əzizdir, fərqlidir. Ancaq Adəmin fərqliliyi ondan ibarət olub ki, körpə yaşlarından Adəm çox sevilən uşaq olub. Nadincliyi ilə, dəcəlliyi ilə. Adəm əslində Ağdam rayonunun Üçoğlan kəndində doğulub. Adəmin atası Ağdamlıdır. Adəm 2 yaşı olanda biz Ağdam rayonundan köçüb Kürdəmirə gəlmişik. 2 yaşın Kürdəmirdə qeyd edib. Köçməyinizin səbəbi nə idi? Geçməyimizə səbəb atası orada qalmaq istəmədi. Əslində mən artıq örgəşmişdim ora. 13 ildir ki orada yaşayırdım. Adəmin dünyaya gəlməyi bir möcüzə idi bizim için. Böyük oğlumla onun arasında 6 yaş fərq var. Biz təzə bir neydi orada, Çoğlan kəndində. Bizim taytuşlarımız idi, elə bir məhlədə yaşayırdıq. İlk gəlin mən gəlmişdim ora 93-cü ildən, mart ayında. Mənim arxamıza yoldaşımın dostları bir-bir evləndilər. Müharibənin o qızğın vaxtı idi. Hamımız da eyni bir məhliyə yığılmışdıq. Demək olar ki, hər kəsin iki oğlu var idi. Dalbadal olmuşdu onların uşaqları. Ancaq Arifin 5 yaşı var idi. Tək idi Arif. Biraz da xəstə idi, sudurqalı idi. Qoruyurdum çox onu. Arif böyük oğlumuzdur. Böyük oğlum da Arif. Hər dəfə deyirdi, hər səhər səhər dururdu deyirdi. Amma hamının qaqası var, mənim qaqam yoxdur. Niyə? Mən dedim, oğlum Allahın qisməti. Adəm dünyaya gələndə biz hər birimiz dedik ki, Allah Adəm Arifin səsini verib Adəmi bizə. Adəmin 4 yaşı var idi. Biz kirayə qaldığımız evdə həyətində su quyusu var idi. Mən onu xatırlayanda istər istəməz üzümdə gülüş doğur. Çünki Adəmin o qəhrəman kimi baxırdım, onda mən artıq Adəmə. Mən xəstə idim, mən de problemlərim olurdu deyə çox vaxt iynə dərmanla xəstə yatırdım içəridə. Adəm qonşunun uşağı ilə həyətdə oynuyordu. Bir də gördüm qışqırıq səsi gəldi Adəmin. Çıxdım çölə ki, Adəm bütün suyun içindədir. Başdan ayağa suyun içindədir, lili suyun içində. Özüm attım üstünə, ama bunun sənə nə olub? Mən ona körpəlikdən o uşağı o sözü eşitib ancaq məndən, mama qurban sözünü eşitibdir. Həmişə də mənə böyüyəndən sonra da yamsılırdı mənə ağzımı, mən dilimdən mama qurban. Hə, dedim ama suya düşmüşdüm, quyuya. Biz de quyunu tez-tez təmizləyirdik, yağış yağan kimi dolurdu. O quyu da hardasa 2 metr idi. Hündürlüyü 2 metr idi. Sonra o məni başa saldı ki, ama bilirsən mən necə çıxdım oradan, pilləkənləri əlimlə. Gözümü açdım suyun altında. Pilləkənləri əlimlə tapdım, çıxdım. Onda bizim qonşumuz evin yiyəsi də gəlmişdi, oradaydı. O dedi ki, havalı, bundan sonra sənə ölüm yoxdur. Mən o sözü o qədər inanmışdım ki. Heç vaxt ondan sonra Adəmdən qorxmurdum. Elə bilirdim Allah həmişə onu qoruyacaq. Adəm həkim olmaq istəyirdi. Çox istəyirdi Adəm həkim olmaq. İmkan olmadı, şərait olmadı. Məktəbi qutarandan sonra mənə dedi ki, mama, ən azından gedim mən. O vaxtda kurslar açılmışdı. Əczaçılıq kursu açılmışdı. Dedi, gedim ən azından əczaçılıq oxuyum. Mən də dedim, gedim.
Mən onun heç vaxt arzusuna qarşı çıxmamışam. Getdi əzdaçılığı oxudu. Diplom alacağı gün əsgər çağırıldı. Hərbi xidmətə. 2019-cu ilin yanvar ayının 7-si. Əsgər getdi. Əsgərinə gəlməyinə artıq 5 gün qalmışdı ki, demək olar ki, toz döyüşləri başladı. Zəng elədi, mənə dedi ki, mama, mən bilirsən, nə eləmişəm? Dedim, nə eləmişəm, mama? Dedi, mən qol sevmişəm. Mən ağladım. Çox ağladım. Gəldim, niyə? Dedi, sən axı bilirsən, mənim qardaşlarım oradadır. Adəm Daşkəsəndə gedər gəlməz postunda olub. İli yarım, mən Adəmi görməmişəm. Bizə məzuniyyətə gələndə görmüşdüm. Sonuncu dəfə nə vaxt görüşmüşdünüz oğlunuzla? Adəm iyunun 5-də gəlməli idi əslində. 2020-nin iyunun 5-də gəlməli idi. Gəldi 23-də. Cəmi 20 gün qaldı evdə. Axırıncı dəfə Avqustun 12-si görmüşəm Adəmi, yolu saldığım gün. Harada döyüşüb? Kəlbəcər istiqamətə, Rovdağda şəhid olub Adəmi. Mən o şəhid olandan sonra 10 gün dəliyini tapmışam. İndi hər gün oxuyuram o gün dəliyini. Adəmin nələr keçirdiyini. Nələr yazıb gündəliyində? Gedər gəlməz postu elə bir yerdir ki, 6 ayla o uşaqlar aşağı düşmür. Qar yağdı, avqustun axırından artıq olar. Hər şey, bütün əlaqə kəsilir orada. Adəm əsgər gedəndə 3 ay Gəncədə ensaylı hərbi hissədə olub. 3 aydan sonra onları göndərdilər Daşkəsənə. Adəm zəng elədi, mənə dedi ki, mama, bilirsən gəlib hara düşmüşəm mən. Dedim, hara mama qurban. Dedi, düzdür, Daşkəsənə, Xoşbulağa, istirahət mərkəzinə düşmüşəm, narahatıma, çox gözəldir bura. Ancaq Fuadın şəhid olduğu yerə gəlib düşmüşəm. Bizim bir şəhidimiz var, Fuad Şirəliyev. Kürdəmirin şəhididir. 2018-ci ildə qarışqınına düşmüşdü. 3 gündən sonra tapılmışdı. Adəmin dostudur. Biraz əlindən gəlirdi onun yemək hazırlamaq, şirniyyat hazırlamaq. Elə qabiliyyəti var idi Adəm. Yəni, mən zəng edirdim, amma bir şey eləmək istəyirik burada. Əsgər yoldaşımızın ad günüdür. Mənə filan şey başa saldı, yenə mən onu bişirəcəm. Adəmin gözəl əl qabiliyyəti var idi. Bildiyim qədər gözəl şeirlər də yazılmış. Elədi. Niyə davam eləmədi şairliyə? 11-ci sınıfı son zəng vaxtı idi. Uşaqlar hamısı Venetkiyə hazırlaşırlardı. Gəldi mənə dedi ki, mama, səndən bir şey xahiş eləsəm olar. Dedim, buyur, bala. Dedi, mən Venetkiyə istəmirəm səndən heç nə. Mən köməkli elə, mən son zəng üçün yazdığım mahnına gedim, yazdırım. Mən dedim, Adəm, nə istəyirsən elə? Nə istəyirsən, o da olsun. Onun o əziyyəti yadıma düşəndə çox yanır ürək. Heç vaxta yadımdan çıxartmaram. Çünki o çox sevinə-sevinə gedib yazdırmışdı onu. Son zəng günü mən də oradaydım. Əslində, müəllim icazə vermişdi ona, məktəbin direktoru icazə vermişdi. Hazırlaşmışdılar onlar. Axmağa son məqamda nəsə rektor icazə verməyib ki, olmaz. Adəm şeir yazırdı, repi daha çox sevirdi. Çox küsmüşdü Adəm onda. Evə qayıdanda gəldim, gördüm, yandırır şeirləri.
Dedim, madem niye belə edirsən, mama qurban kiməsə görə? Dedi, yox mama, çox incidim mən. Mən onu necə həvəslə yazmışdım. Həqiqətən də o günü onu da bilmirəm. Şeirlərini yandıranda nəsə dedi mi sizə? Dedi. Dedi. Dedim, mama, bir gün gələcək. Mən məşhur olacaq. Hər kəs də məndən danışacaq. Məktəbi qutardı. Mənə kömək olsun deyə haradasa bir restoranda zadda işlədi. 3-4 ay. Müğənni kimi? Yox. Müğənni kimi yox. Ancaq sonradan mən onun videolarını tapdım. Ki hansısa bir məclislərdə oxuyub. Mən uşaqlarımı tək başına zülümlə saxlamışam. Həqiqətən də çox əziyyət çəkmişik biz. Həyat yoldaşınızdan ayrılmışsınız? Bəli. Adəmin 6 yaşı var idi, biz ayrılandı. Adəm şəhid olandan sonra atası? Hə, Adəm şəhid olandan sonra atası. Bir ata ki, bir ata ki. 6 yaşından o uşağın başına sığal çəkməyib. Qayğısını çəkməyib. Adəm şəhid olandan sonra çıxdı ortalığa. Mən Adəmin Bakıya gələndən sonra yaşadığını danışsam. Adəm Bakıya gələndə kursun, ödənişli idi. Mən hər ay onun ödənişini ödəyirdim. Rayondan gələndə dedim ki, Adəm bəlkə atva deyəsən, onun evi var burada. Mən heç vaxt onların arasına girməmişəm. Bizim problemimiz, bizim problemimiz idi. İstəyir böyük oğlumdan, istəyir onun. Nə olur olsun atadı. O da getdi, getdi atasının yanına. Bir həftədən sonra zəng elədim məhkim, amma yox, mən orada qalmaq istəmirəm. Atası ailədədir. Ayrılandan sonra evlənib. Uşaqlar da yoxdur. Mən o fikirlə fikirləşdim ki, bəlkə Adəm üçün onda çətin olmaz. Ancaq gördüm, yox, Adəm orada, o üçün rahatdır. Dedim, yaxşı mama qurban, bir ev tutarıq qalarsan sən. Təkcə mənim maaşımla qeyri mümkün idi o. Bu da onu başa düşürdü uşaq. Yenə gördüm, işə girir. Mən zəng elədi ki, mama, sən narahat olma, mən işə girmək istəyirəm. Gündüz kursuma gedəcəm, axşam da işləyəcəm. Hansısa bir kafeydə gedib işləyirdim. Mən deyirdi, evdə qalıram, kvartinada tutmuşuq, uşaqlarla bir yerdə qalırıq. Ancaq mən sonra işitdim ki, o kafeydə qalır elə. Hansısa bir skamikan üstündə yatır. Sevdiyi haqqında nəsə yazıb mı gündəliyində? Var idi mi sevdiyi? Var idi. Akifxan, bir sual verim. Bildiyim qədər Adəm şəhid olandan sonra onun sağ xəbəri çıxmışdı. Bu haqda danışardız. Mən Adəmi görmədim. Göstətmədilər onu mənə. İndiyə qədər mən inanmıram. Həm 10 gün idi. 10 gündən sonra sağ xəbəri çıxdı Adəmi. Hər kəs danışdı, hər kəs mənə nə qədər zənglər gəldi. O zəng eləyirdi, o zəng eləyirdi. Dəl olmuşdum artıq. Əslində, hələ indiyə qədər mən bilmirəm o söhbət haradan çıxmışdı. Heç cür anlaya bilmirik biz onu. Belə bir şey olmuşdu Adəm, kiməsə puşlatımı vermişdi. Müharibədən 3 gün qabaq olub o.
Sonra o oğlan, Sabirabadda oğlanla, indi də danışıram mən. Oğlanı puşladı da gətirdi, verdi mənə. Kepka da verdi mənə. Adamdan qalandı. Ancaq müharibədən qabaq olmuşdu. Onu kim gətirir, ayına çıxartmışdı, hələ indiyə qədər anlaya bilmirik. Həmin o ərəfədə Bakıdan da yürüyüş var idi şəhid ailələrinə. Deyir ki, müğənni idi, hərbiçiləri idi, müharibənin o qızğın vaxtı idi. Təsəvvür edin ki, siz onu görməsiniz, ağlınıza gətirə bilməzsiniz ki, o nə demək idi. Bütün kürdən bir axışmışdı bizə. Ondan sonra ağlım itirdi. Ağlım itirmişdim. Allah səbir versin. Ariflə bacım oğlu getdilər axtarmağa Gəncəyə. Hansı ki, həmin günü Gəncəni vurdular, 27-ci günü. Arif gedib xəstəxanaları Gəncədə. Komaya düşən uşaqları morqdan belə getmişdi. Bizə, heç birimizə göstərməmişdilər Adəmi. Morqda gedib oğluma göstəriblər, Arifə göstəriblər, şəkillər. Adəm 10 gün qabaq, müharibədən 10 gün qabaq. Mən statusumuzda gördüm ki, qohumların statusunda Adəm paylaşıblar. Aydan sinəsinə yazdırmışdı qardaşın adı. Hərdəsə ayın 21-i olardı, sentyabrın 21-i. Mən o statusu görəndə zəng elədim axşam Adəmə ki, Adəm, bu nədir belə şey eləmsən sən? Güldü dedim, amma narahat olma, elə belə şeydir, siləcəm. Dedim, elə belə şey olsa da o nədir, sənə yaraşan bir şeydir, mama qurban. Demə, hazırlıq görürlərmiş. Arif gedib morqda onu görmüşdü. 21 günü səfərbərliyi başlayanda uşaqların hamısı gedib özləri üçün bir şey eləyiblər ki, nəsə olsa tanınsınlar. Arif xan, sizin qarşınızda baş əyirəm. Allah razı olsun.